Yani Mehmet Bey, bu sual için ayrıca teşekkür ederim. Çok aktual mesele değil mi? Yani biz hevesle, marakla, biraz da az gözlükle seyrelediği bu seçici kampanyasında Türkiye'de. Çünkü özümüzde artık seçici institutu mahvedilip. Ama teşce seyrelemekle, taraflardan birine azarkeşlik eləməklə bizim vətəndaşlıq işimiz başa çatmır. Biz oradan doğrudan da ciddi nəticələr çıxarmalıyıq. Və mən həmin o nəticələrdən ən vaciblərini, bir neçəsini sadalamaq istəyirəm. İlk növbədə, əziz həmvətənlər, Türkiyədəki seçicilərdən o nəticəni çıxarmaq lazımdır ki, demokratiya xalqa işləyir, siyasətçilərə yox, xalqa işləyir. Bax burada bizə təlqin edirlər ki, demokratiya, hüquq, azadlıq bunlar ancaq siyasətçilərə lazımdır, uzaqbaşı ictimai fəallara lazımdır, vətəndaş cəmiyyətinə lazımdır, millətə nə dəxli var, millətin çörəyi olsun. Xeyr, olmur da çörəyi demokratiyasız. Siz bir baxın o dünya xəritəsinə. Deməli, harada demokratiya yoxdursa, mütləq əksəriyyət. İndi bir iki istisna var o, deməli, neft monarxiyaları. Bir neçə istisnalar var. Onlar da sabit deyillər. Deməli, yerdə qalan, demokratiyası olmayan heç bir ölkədə normal iqtisadiyyat da yoxdur, həmin o firavanlıq da yoxdur, elm təhsil də yoxdur, insana münasibət də, insana dəyər də yoxdur. Ona görə də birinci bax, bu nəticəni çıxarmaq lazımdır ki, məhz insanlara xidmət edir. Demokratiya, rəqabət mühiti, azadlıqların olması, cəmiyyətdə debatların, müzakirələrin aparılması, pluralizmin olması, çox partiyalı sistem, iqtidarla müxalifətin sivil mübarizəsi bu nəticədə millətlərə işləyir. Sadəcə bax bu seçki kampaniyası dövründə siz Türkiyə əhalisinin qazanclarını unutmayın. Görün orada baxın kənd təsərrüfatında işləyənlər nələr qazandılar, onlara nə qədər deməli dövlət satın almalarında qiymətlər artırıldı, müxtəlif sahələrdə deməli sosial məsələlərdə nə qədər xalq qabağa düşdü o prosesdə. Minimum əmək haqqı da, pensiyalarda, orta əmək haqqı da, məmur əmək haqqı da hamısı artırıldı. Nə qədər vergilərlə bağlı vəədlər verildi o vergiləri azaldılmaqla bağlı. Görün o zəlzələdəki həmin o zərərdidələr nə qədər xeyir gördülər bu yarışdan. Mən bu barədə bir dəfə danışmışdım. Hazırki prezidentin özünün əvvəlki vədləri belə idi ki, biz zəlzələ qurbanları üçün, zəlzələdə evini itirən hər kəs üçün evlər tikib verəcəyik, amma uzun müddətli kreditlə. Amma kampaniyanın gedişində dedi ki, yox, yarısı uzun müddətli kredit olacaq, amma yarısını dövlət verəcək. Təsəvvür edirsiniz, neçə milyard, neçə onlarla milyard millətə doğru atılan addım idi? Sadə insanların udmasının nəticə göstəricisi deyil mi bu? Eləcə də bütün vergi güzəştləri ilə bağlı, pensiya, minimum əmək haqqı güzəştləri ilə bağlı edilənlər, bunların hamısı birbaşa bu yarışın insanlara xidmət elədiyini göstərdi və biz ən vacib bunu çıxarmalıyıq, bu dərsi götürməliyik ki, ölkədə yarış olanda, güclü müxalifət olanda, hakimiyyət xalqın mənbəyi olanda, o zaman deməli xalqın bu yarış işinə yarayır. Xalqın belə açıq ifadə eləyə dəyəri artır həmin o hökumətin yanında. Çünki başa düşür ki, hökumətini itirə bilər, hakimiyyətini itirə bilər, əgər xalq dəstəkləməsə, gəlir xalqın ayağına. Və buradan gəlir ikinci çıxarmalı olduğumuz nəticə. Təkcə maddi baxımdan, sosial baxımdan yox. Həmin bax bu demokratiyanın, alternativlərin, azadlıqların, azad mətbuatın, seçki institutunun olmağı insana insan kimi yanaşmaya gətirib çıxardır. Hər bir fərdin dəyəri, qiyməti verilir. Hər bir fərd qiymətli sayır özünü. Və həm iqtidarda, həm müxalifətdə olan siyasətçilər o fərdin ayağına gedir. Onun xeyir duasını istəyir. Onun əvətini, hə deməsini istəyir. Hər bir siyasətçi həmin o vətəndaş səsinə möhtac olur. Vətəndaş qalxır siyasətin fövqünə, qərar verən o olur. Onun hüququ, ləyaqəti qorunur. Heç kim ona qarşı saymaz yanalıq eləyə bilməz. Onun şikayətinə hamı baxmalıdır. Bütün dövlət orqanları, bələdiyyələr, siyasi partiyalar vətəndaşın əmrindədir. Vətəndaş ali dəyər qazanır. Çünki onun səsi həll eləyir hakimiyyəti. Aydındır mı, əziz həmvətənlər? Bax, biz bu dərsi də özümüz üçün mənimsəyib götürməliyik buradan. Biz əlbəttə ki, onu da yada salmalıyıq. Bu gördüklərimizdən o dərsi də götürməliyik ki, bax, demokratiya bu qədər önəmlidir. Azad seçki bu qədər önəmlidir.
Amma bu gedilən bir uzun yoldur. Bu bir dəfə qalxıb, mən getdim tutaq ki, ancaq bütün ili yatdım, bir gün getdim seçki məntəqəsində səs verdim, niyə demokratiya olmadı? Olmur. Görün, Türkiyə demokratiyaya doğru neçə ildir yol gəlir? Baxın, 50-ci ildən 23, 73 ildir demokratiya uğrunda yol gəlir. Arada 50-89-cu illər arasında neçə dəfə deməli, hərbi çevrilişlərlə qarşısı alınıb, yəni o Sizif əməyi kimi sıfırdan başlayıblar. Amma 89-dan bəri ardıcıl seçki keçirdilər, 89-dan bəri, təsəvvür edirsiniz, bizim dünyada o ilin xalqı olan vaxtımızdan bəri ardıcıl demokratik seçkilər keçirdilər, 34 ildir, amma hələ də demokratiya ilə bağlı qayğıları var. Hələ də demokratiya ilə bağlı qayğıları var. Yəni, bu iş üçün çalışmaq lazımdır. İnstitutlaşmalıdır cəmiyyət. Siyasətə qarışmaq lazımdır. Siyasətə qarışmaq lazımdır. Ən vacib nəticələrdən birini sizə vurğulamaq istəyirəm, əziz həmvətənlər. Siz Türkiyədə hələ tam da, belə deyək də, məsələn, müxalifətin vahid namizədi Kılıçdaroğlunun tam da ədalətli saymadığı, digər liderlərin hamısı təbrik edib, deməli, Erdoğanı. Bir söz deməyiblər. Amma Kılıçdaroğlu deyib ki, seçki saxtalaşdırılmasa da ədalətsiz olub. Hətta bu ədalətsiz deyilən bu seçkilərdə belə, siz gördünüzmü müxalifətin Türkiyədə hansı imkanları vardı? İndi bir bizi düşünün, əziz həmvətənlər. Bir bizi düşünün, görün biz hansı əzab-əziyyət içində haq davası aparırıq bu hökumətlə. Bir də bizdən o gözləntiləriniz olanda lütfən həmin bax o Türkiyədə müxalifətin malik olduğu imkanlarla bizə edilən zülümləri bir daş dərəcəyə qoyun. Bizdən də bəzən eyni nəticəni istəyirsiniz. Hamı yox, əlbəttə ki, vəziyyəti düzgün qiymətləndirən, səbirlə yanaşan, bizim vəziyyətimizi anlayan çox insan var ölkədə. Amma bir çoxları qalxır, Türkiyədə müxalifət filan şey elədi. Sən niyə bunu eləyə bilmədin? Baxın, Türkiyədə olan imkanlara baxın, əziz həmvətənlər. Deməli, İstanbul, Ankara, İzmir başda olmaqla böyük şəhərlərin əksəriyyətinin bələdiyyələri müxalifətin əlində. Parlamentdə yüzlərlə müxalifətçi. Müxalifət partiyaları 100 milyon dollarlarla dövlətdən rəsmən pul alır. Bütün coğrafiyada, hər yerdə müxalifət partiyalarının qərargahları, maaşla işləyən işçiləri, minlərlə müxalifət partiyalarının, minlərlə maaşla işləyən işçiləri daimi peşəkarcasına bu işlə məşğuldurlar. İnternet keçirmək heç kimin ağlına gəlmir. Pasportuna qadağa qoymaq heç kimin ağlına gəlmir. Türkiyənin, məsələn, indi bu seçkilərin ədalətsiz adlandıranların əsas argumentlərindən biri nədir? Mediada Erdoğan tərəfdarları çoxunluqlu olub, o cümlədən dövlət televiziyasında, deməli, TRT-də də Erdoğanın təbliğatı daha çox aparmır. Amma kaş ki, bizdə o 5-də biri o imkanlı olaydı. Türkiyənin 4-5 televiziya kanalı, ümumi ölkə televiziya kanalı, mən YouTube kanallarından filandan danışmıram, bütün qapılarını tayfa-tay açıb müxalifətin üzünə və Türkiyənin ən oxunaqlı, ən baxımlı daha doğrusu kanalı, bir nömrəli, ən çox baxına, baxın indi rəsmi statistika da verildi. Hətta seçki günü də ən çox Türkiyə əhalisi hardan izləyib seçki nəticələrini? Fox TV-dən. Fox TV müxalifətin mövqeyini bir mənalı şəkildə müdafiə edir. Yəni belə bir televiziya imkanları, belə bir media imkanları, belə bir maddi imkanlar, belə bir azadlıqlar, hər yerdə mitinglər, mitingə keçirəni kimdir polisə çağırsın? Kimdir onu üz tanıma kamerasından aydınlaşdırsın, onun adını, familiyasını ona zəng eləsin? İndi görürsünüzmü müxalifətin hansı imkanları olmalıdır, əziz həmvətənlər? İndi görürsünüzmü ki, yarışan tərəflərin hansı imkanları olmalıdır? Ona görə də lütfən bizə o sualı verməmişdən qabaq ki, bəs nə oldu siz elə danışırsınız 30 ildir nəticə olmadı? Bir onu düşünün. Həmin o nəticənin olduğu ölkələrdə, hətta bu dəfə məsələn Türkiyədə o boyda imkanlarla yenə nəticə olmadı. Amma yenə 48% böyük səsdir. Mən bunu xüsusi vurulamaq istəyirəm. Açıqı hesab edirəm ki, Türkiyə müxalifəti də çox yaxşı kampaniya apardı və Erdoğan kimi xarizmatik bir adamın qarşısında 48%-lik səs almaq da böyük nəticədir. Qələbə olmasa da. Amma o deyənlər ki var, bizə irad tutmağa çox sevənlər ki var, bəs niyə görə siz nəticə əldə edə bilmirsiniz? Lütfən bu barədə düşünün. Bəli, bizim heç bir maddi imkanımız yoxdur. Bizim oturmağa qərargahımız yoxdur. Qərargahlarımızı partladıblar.
kapısını kaynaq eləyiblər. Mənim 18-ci ildə pasportum yoxdur, ölkəni tərk edə bilmirəm. Heç bir regionlarda biz 10-15 nəfərlə görüş keçirə bilmirik. 10-15 nəfərlə. Dünənləri içəri şəhərdə təşkil olunmuş kitab yarmarkasına getmişəm. Kitab yarmarkasına kitab alıram. Baxıram ətrafda 5-6 nəfər mülkü geyimli. Hara gedirəm, çayxanada gedib oturana qədər məni müşahidə elədilər. Bu vəziyyətdə biz fəaliyyət göstəririk. Bu vəziyyətdə bizim sərbəst toplaşmaq azadlığımız olsun. Bizim yarışmaq imkanımız olsun. 191 min seçki məntəqəsi var Türkiyədə. Hər bir məntəqədə 3 nəfər azı müxalifət təmsilçisi var. Onlar imza qoyurlar, o islaq imza deyirlər. Yəni, yenicə imzalanmış protokol kopyası alırlar. İstəyirlər 5 dəfə saydırırlar bülletinləri. Bizim o imkanlarımız varmı? Bizim müşahidəçilərimiz həmin o komissiyalara buraxılırmı? Bizə həmin o imzalanmış protokolları verirlərmi? Siz bilirsiniz, son illərdə ümumiyyətlə Azərbaycanda seçkilərdə qutuya atılan bülletinləri qoyurlar qırağa, protokolu ümumiyyətlə gedib başqa yerdə yazırlar. İstənilən rəqəm. O karusellərlə atılan protokollar da, demək, bülletinlər də istənilən nəticəni vermir. İstədiklərini o şəkildə də ala bilmirlər. Sonra onu qoyurlar qırağa, istədikləri protokolu yazırlar. İndi bunları düşünün siz. Bu nəticəni görün ki, demokratik seçki üçün hansı imkanları olmalıdır müxalifətin? Ədalətli rəqabət nələri əhatə eləyir? Bax, bunu çox istərdim ki, biz ən mühüm bu Türkiyə seçkilərinin dərsi kimi mənimsəyik. Və nəhayət, məni sevindirir ki, Azərbaycanda çoxlu sayda insanlar maksimalist nəzərlərlə Türkiyədəki seçkiləri müşahidə eləyirdilər. Orada səhv görəndə səhv tuturdular. Harada, məsələn, ədalətsiz yarış elementi var. Harada tutaq ki, pozuntular olub, onlarla bağlı biraz da şişirdilmiş, amma olsun ki, bəziləri də həqiqətən obyektiv, iradlar bildirirdilər, Türkiyə hakimiyyətindən demokratiya tələb edirdilər. Başa düşürəm ki, yəqin ki, qardaş olaraq ərk edirdi bu adamlar. Amma lütfən, onu Azərbaycan üçün də eləyin. Azərbaycan üçün də. Əgər orada olan o ədalətsizliyə səsini qaldıran bizim soydaşlarımız hamısı birlikdə, bizimlə birlikdə, Azərbaycanda da bizdə nəyə görə seçki olmur? Bizdə nəyə görə o komissiyalarda müxalifətin təmsilçisi olmur? Bizdə nəyə görə o komissiyalarda dərhal səslər yazılan ki, sayılan kimi protokol yazılıb, nüsxələri də müxalifət partiyalarına verilmir? Sualını versinlər. Onlar da tələb eləsin ki, nəyə görə bu ölkədə sərbəst toplaşma azadlığı yoxdur? Nəyə görə? Oh, çox sadə sual. 4 ildir. 4 ildə keçdi. 2019-cu il 19 yanvar. Bizim sonuncu razılıqla keçirdiyimiz mitingdir. Nəyə görə Azərbaycanda sərbəst toplaşma azadlığı yoxdur? Bunun nə dəxli var müxalifətin kimliyinə? Kimin istəmir, kim sevmir, məni sevməsin. Bunun kimin indiki müxalifət liderlərinin hamısına xoşu gəlmir, gəlməsin. Bunun bizə dəxli yoxdur. Bu ölkənin problemidir. Bu ölkədə 21-ci əsrdə Rəsulzadə yurdunda nəyə görə müxalifətə düşmən kimi baxılmalıdır. Nəyə görə ölkənin həbsxanalarında yüzün üzərində artıq uca keçib yüzlərə, yüzlərlə siyasi məhbus olmalıdır. Nəyə görə orada hansısa bir tənqidi yazısına görə ölkənin o başından bu başına qədər insanları aparıb ən az inzibati qaydada həbs edə bilməlidirlər. Nəyə görə sərbəst toplaşma azadlığımız olmamalıdır bu ölkədə bizim? Nəyə görə səslərinlə hesablaşmamalıdır bu hökumət? Lütfən bu sualları da verin. Yəni, qardaş Türkiyə üçün yanırıq, gözəl. Qardaşıq, ərk eləyirik, istəyirik ki, daha yaxşı olsun. Yeri gəlmişkən, mənim Türkiyəyə, eləcə də başqa ölkələrə, axırıncı səfərlərim 2005-ci ildə olub. Ondan sonra bilirsiniz, mən heç yerə gedə bilmirəm. Amma 2005-ci ilə qədər mən Türkiyəyə gedəndə orada televiziya imkanları çoxdur. Saatlarla televiziyalarda danışırdım və orada da deyirdim ki, baxın, biz qardaşıq, bir millət deyirik gözümüzə. İnsan qardaşına ən yaxşısını layiq görər, eləmi? Biz bax, Türkiyədə hər şeylə yaxşısını görmək istəyirik. Ordunun inkişafından fəxr eləyirik, hərbi sənaye kompleksi inkişaf eləyir, özümüzünki sahib qürur duyuruq. Demokratiyasında bir problem olanda onu özümüzə təhdid sayırıq, onun aradan qaldırılmağını istəyirik. Daha azad mediyası olsun istəyirik. Siz də bizim üçün onu istəyin. Siz də istəyin ki, qardaşımız Azərbaycan demokratik olsun, hürr olsun. Baxın, başqa məsələlərə qarışmayaq bir-birimiz işinə. Amma bu ümum bəşəri, hüquq və azadlıqlar bizim axı hamımızın haqqıdır. Və yeri gəlir, o bayanada dedim ki, mən əlbəttə ki, onu başa düşürəm ki, siz Türkiyənin daha demokratik olmağını istəyirsiniz, orada hansısa bir kəmkəsir olanda o demokratiyasında buna acıyırsınız,
Bu hamıya aid deyil. Lütfen bu məsələdə haqlı olan insanlar özünə götürməsinlər bunu. Amma mənim bu xitabım o adamlaradır ki, gözlərinin qarşısında Əzamin Salayev 113 gün aclıq eləyir, 50 kilogram çəki itirib, ölür. Hər gün ölüm xəbərini eşidə bilərik. Bu barədə susur adam. Gözünün qarşısında hər 3 ildən, 4 ildən bir ölkədə seçki saxtalaşdırılır, susur adam. Sərbəst toplaşma azadlığı yox, meydana çıxan cəhətçilərin hansı zorakılığa məruz qalırlar. Susur adam, amma demokratiyanın ən təkmilini istəyir Türkiyə üçün. Kardeşim, bacım, lütfən Türkiyə üçün istədiyinin bir yarısını da bizim ölkə üçün istə. Bizim ölkəmizdə də demokratiya olsun istə. Yəni biz hamı üçün azarkeşliyi eləyək. Bəli, bu ümumbəşəri dəyərdir. Mən fəxr edirəm ki, xalqımız Ukraynadan Venezuelaya qədər hər yerdə azadlıqlardan yanadır. Amma bütün həmin o dünyada azadlıq istəyən insanlar gərək ölkənin içində də azadlıq istəsinlər. Çox sadə məsələlərə görə də yalnız müxalifətçilər səsini qaldırmamalıdır. Yəni bu müxalifət məsələsi deyil. Ölkədə sərbəst toplaşma azadlığı olsun. Seçki yarışı olsun. Siyasi partiyalar qapadılmasın. Azad mətbuat olsun. Vətəndaş cəmiyyətinə toxunulmasın. Tələbi sadəcə siyasi tələb deyil. Yalnız siyasətçilərin işi deyil. Ona görə mən müraciət elədim. Sizin bu sualınız mənə bu imkanı verdi ki, bəli, qardaş Türkiyə üçün demokratiyanın daha təkmilini arzulayan bizim həmvətənlərimiz lütfən eynisini Azərbaycan üçün də arzulayın.